Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar, əziz soydaşlarımız. Dünyada koronavirus getdikcə daha geniş miqyas alır. Artıq 152 ölkə bu çətin xəstəliyə yoluxduğunu bəyan edib və bəzi ölkələrdə xəstələnənlərin sayı bir neçə nəfər, bəzi ölkələrdə artıq 10 minləri keçir. Və dünyada ən çox, ən pis yayılmış koronavirus ölkələri Çin, İtaliya, İran, İspanya, Koreya, Fransa və İsveçrə, Almanya, ABŞ, Böyük Britaniya kimi ölkələr var. Yəni gördüyünüz kimi 173.344 nəfər şəxs artıq bu xəstəliyə yoluxubdur. Azərbaycanda rəsmi statistika gizlədilir. Mən sizə göstərmək istəyirəm ki, baxın, dəyərli tamaşaçılar, fikir verin. Yəni, bu İran İslam Respublikası 14.991 şəxs yoluxduğu bəlli olub. 14.000 şəxs. Baxın, Azərbaycanda hələ də rəsmi statistika 10 milyonluq Azərbaycanda 21 nəfərin yoluxduğunu göstərir. Cırtdan boyda Ermənistan, 2 milyon yarım əhalisi olan Ermənistan artıq 30 nəfəri qeydiyyatda alıb. 3 milyon yarım əhalisi olan Gürcüstan isə artıq 33 nəfər qeydə alınıb. Yəni, bu nə deməkdir, dostlar? Bu deməkdir ki, bu xəta ilə bağlı məlumatlar insanlara çatdırılmır dolğun şəkildə. Kimsə deyə bilər ki, bax, Rusiyanın özündə də, fil boyda Rusiyada bugün 93 nəfər yoluxduğu görsəlir. Rusiyada vəziyyət bundan da pis olacaq, dəyərli dostlar. Və Rusiyanın özündə bugün 2000-ə yaxın artıq yoluxan şəxs var, amma Rusiyaya göstərir ki, 93 nəfər burada yoluxubdur. Yəni, gördüyünüz kimi, bəzi ölkələr var, ümumiyyətlə, orada koronavirustan əsal əramət də belə yoxdur. Türkmenistan kimi, belə deyək də, qapalı bir diktatura, Berdi Muhammedov, İlham Əliyevin bu yaxınlarda görüşdüyü və belə başa düşürük ki, çox yaxşı isti münasibətləri olan Qurbanqulu Berdi Muhammedov ölkəni elə qapadıb ki, sanki burada hamı sapsağlamdır. Yəni, baxsanız, burada durumu da göstərim. Cənubi Koreyada, baxın, Cənubi Koreyada 8.236 nəfər yoluxdub. Şimali Koreyadan heç bir məlumat yoxdur. Bu demək deyil ki, Şimali Koreyada belə deyək də, hamı sağlamdır. Yetər ki, bax, burada statistikaya biz baxaq və biz görürük ki, Çin 81 min nəfəri göstərir. Biz hesab edirik ki, bu da istisna deyil ki, yalan məlumatlardır. Çünki şəxsən mən inana bilmirəm ki, bu qədər böyük bir ölkədə 1,4 milyard əhalisi olan Çində 81 min nəfər qalsın bu xəstəliyə yoluxmuş və xəstəlik hələ də progressiv şəkildə başqa bölgələrə yayılmır. Yenə də xəritəni göstərirəm. Baxın, bir neçə gün ərzində nağıl danışan dostlar, dırnaq arası dostlar var idi, trollar. Yazırdılar ki, bax, Hindistanda yoxdur. Hindistanda artıq 114 case qeydə alınıb. Bu, bilirsiniz, nə deməkdir? Bu, o deməkdir ki, məlumatların mübadiləsi biraz gecikdirilir. Hindistan kimi ölkədə 114 nəfər artıq qeydiyyata alınıbdır. 15 min nəfər İrandadır. Təsəvvürünüzü gətirin.
Bəlkəm Hindistanda artıq bir neçə 10 min nəfər yoluxubdur. Kimlərsə deyirdilər ki, isti yerlərdə bu xəstəlik yayılmır. Daimi yay olan yerlər var. Misir. 126 nəfər yoluxubdur bu xəstəliyə. Baxın, Misir, Səudiyyə Ərəbistan. Qışda belə səhrada isti olur. Birləşmiş Ərəb Əmirlikləri. Fikir verin. Qətərə baxın, cırtdan boyda dövlətdir. 401. Kuveyt. Kuveytdə 123 nəfər yoluxubdur. Təsərrüzə gətirin. Birləşmiş Ərəb Əmirlikləri. 98 nəfər. Oman. Yəni, bəzi ölkələr var ki, məlumatları vermirlər. Fikir verin. Burada bəzi bölgələr var. Bəzi bölgələr var ki, kimsə deyir ki, Hindistana niyə gecəyə alıb? Burada bu Tibet dağlarından bəlkə gediş-gəliş az olduğundan yerli əhalinin miqrasiyası faktiki olaraq mümkünsüzdür. Amma bugün dünyada samolyotlar hər bir yerdən başqa bir ölkəyə uçur və Gürcüstanda 33 keys, baxın. Ermənistanda 30 keys, Azərbaycanda isə hələ 21-dir. İlham Əliyev elə bilir ki, sayı gizlətməklə nə isə əldə edəcək. Artıq İlham Əliyev, onu da bildirmək istəyirik ki, UEFA 2020-ci ildə keçirəcəyi çempionatı da ləğv eləyibdir. 2020-ci ilin yayında keçirilməli və bir hissəsi Azərbaycanda keçirilməli olan bu Avropa futbol çempionatının belə deyək də yarım final, dörddə bir finalın mərhələləri olmayacaqdır. İlham Əliyev ölkəmizdə bu futbol yarışının keçirilməsi üçün və Rövnək Abdullayev kimi rüşvətxorlar vasitəsilə UEFA ilə min cür belə deyək də dərdən qabıqdan çıxıblar ki, Azərbaycanda bu cür yarışmaya keçirilsin. Bilirsiniz də hansı dərdən qabıqdan hoqqalardan çıxırlar. Gedirlər, puldan, paradan hər yerdə basırlar. Deyirlər ki, tək ölkə 3-4 nəfər yüksəkçinini Avropalı gəlsin, İlham Əliyevlə şəkil çəkdirsin və desin ki, nə gözəl çiçəklənir doğruma Azərbaycanımız. Bununla da İlham Əliyev özünə bu beynəlxalq legitimliklə bağlı sanki təsəlli tapmış olur. Türkiyəyə baxın. Kimsə deyə bilər ki, yemin 21 nəfər Azərbaycandadır Türkiyə. Türkiyədə də eyni durumdur. Baxın. Kipr'da 33 nəfər yoluxubdur. Fil boyda Türkiyədə 12 nəfər. Erdoğan da İlham Əliyev ağlındadır. Çünki pulları yatırırdılar turizm şirkətlərinə, otellərə. Xarici turistlərin gəlib Türkiyədə pul xərclənməsini təmin etmək üçün hələ də bunlar özləri fikirləşirlər ki, koronavirusla bağlı məlumatları yaymayaq. Ki, ölkəyə bəlkə biraz turist gəlsin, Türkiyədə turist sezonu başlayır. Bu, çox böyük bir problem olacaq Türkiyə üçün. Azərbaycan üçün də problem olacaq. Artıq biz görəcəyik ki, Azərbaycanda nəinki UEFA, hətta Formula 1 yarışması da keçirilməyəcəkdir. Hələlik sizə bir daha bildirmək istəyirəm ki, baxın, mən nəyə görə bir daha bəyan edirəm ki, Azərbaycanda xəstə şəxslərin, koronavirusa yoluxmuş şəxslərin sayı gizlədilir. Ona görə ki, ola bilməz ki, Gürcüstan kimi ölkədə 33 nəfər olsun, Ermənistanda 30 nəfər olsun, Azərbaycanda 21 nəfər. Azərbaycan, görürsünüz, dünən mən videoda demişəm ki, artıq 1000 nəfəri keçibdir. 1000 nəfəri keçibdir. Bugün Milli Məclis başlayıbdır qanun layihələrini müzakirə eləməyə. Bildiyimə görə də bəzilərini, dəyişikləri qəbul ediblər ki, güyəm ölkədə düz söz danışdığına görə, güyəm sanki bu sözlər hökumət əleyhinə, dövlət əleyhinə fikirlər, ziyan verici fikirlər yaydıqda
bu məlumatların qarşısı alır. Bu başı boş. Milli Məclis üzvləri başa düşməlidirlər ki, 21-ci əsrdə heç nəyi qarşısını almaq mümkün deyil. Bax, mən oturmuşam, heç studiyada da deyiləm. Telefondu, kompüterdu. Sizə bir daha göstərəm ki, bax, doğma Azərbaycanımızı hansı günə qoyurlar bu? 20%-mızı torpağı ermənilər işğal ediblər. Ölkənin yarısını bugün girov şəklində saxlayanlar da kimlərdir? Elə bax, bu başı boş məmurlardır. Fikir verin. Ayın 17-sinə Azərbaycan Ümumi Səhiyyə Təşkilatına məlumat veribdir ki, 17 nəfər yoluxubdur. Türkiyədə də 12 nəfər. Bax, biabırçılıq budur ki, bütün dünya liderləri bildirir ki, bu xəstəliyə əhalinin, dünya əhalisinin 70-80% yoluxacaqdır. Bizimkilər isə deyirlər ki, yox, bu mümkün deyil, belə bir şey olsun. Mən sizə bir qrafiki göstərmək istəyirəm, dostlar. Fikir verin, kumulativ case-lər. Dünyada son iki gündə 20 min artıq case qeydiyyatı alınıb. Bu bilirsiniz də nə deməkdir? Bu o deməkdir ki, vəziyyət pisləşir, bu epidemiya artıq həqiqətən də pandemik xarakter alıbdır. Dünyada, yəni bütün elə bir ölkə olmayacaq ki, orada bu epidemiya olmasın. Bizim məmurlar güyəm sanki deyirlər ki, Azərbaycan bundan qorunacaqdır, amma boş cəfəngiyyatdır. Baxın, göstərmək istəyirəm bir daha. Kimdə belə bir fikir var idi ki, Afrikada bu virus yoxdur. Artıq son 3-4 gündə Afrikadan belə deyək də qara xəbərlər gəlir. Bu xəbərlər gördüyümüz kimi bir daha onu təsdiq edir ki, hər bir yerdə, hətta Ekvatorial Qvineyada, Kamerunda, Kongoda, Keniyada, Somalidə artıq bu bəladan, belə deyək də, özünü sığortalayan dövlət qalmayacaqdır. Azərbaycan hökuməti isə nədənsə hələ ki xalqımıza nağıllar danışırlar. Xalqımıza nağıllar danışırlar və xalqı faktiki olaraq pis günə qoyurlar. Deyim sizə nəyə görə. Bu videodan sonra növbəti video yazacağım və biləsiniz ki, nə baş verir. Azərbaycanın cənub regionlarını bu quldur korrupsionerlər tam olaraq təcrid eləmək istəyirlər. Artıq Bakıya, Sumqayıta, Abşeron yarımadasına gediş-gəlişi qadağan ediblər. Azərbaycanın Ali Baş Komandanı İlham Əliyev və onun korrupsioner ətrafı, dırnaq arası komandanı deyirəm. Yəni, gördüyümüz kimi özlərini sığortalamaq istəyirlər. İmkanları olsaydı İlham Əliyev bu saat samolyotə minib qaçmışdı harasa. Ya həmişəki getdi İtaliyaya, ya İspaniyaya, ya İngiltərəyə. Amma orada da vəziyyət o qədər acınacaqlıdır ki, onlar bilmirlər nə etsinlər. Bu videodan sonra növbəti məlumatları sizə təqdim edəcəm. Azərbaycandakı koronavirusla bağlı durumu və İsveçrədən hansı xəbərlər izləşdiririk. Dünya Səhiyyə Təşkilatının mərkəzi qərargahı burada Cenevrədədir. Mən də onların web səhifəsindən daim məlumatları izləyib sizə çatdıracağım. Sizinlə İsveçrədən Emin Hüseynov idi. Tanrı Azərbaycanı və bütün dünyanı qorusun. Amma özümüz özümüzü qorumağı unutmayaq. Necə deyərlər ki, ehtiyatlı gidin, anası ağlamaz. Sağ olun, salamat qalın.